Dünəndən bəri 6-7 ünvanda ağac qırılması ilə bağlı müraciət daxil olub. Bunu Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin Bitkiləri Mühafizəsi Şöbəsinin rəisi Orxan Məmmədov bildirib. Əməkdaşlarımız gücləndirilmiş iş rejimində çalışır. Fəsadları aradan qaldırmaq üçün müvafiq tədbirlər həyata keçirirlər. Əsasən Yasamal, Nərimanov, Nəsimi, Binəqədi rayonlarında müraciətlər daxil olub. Təxminən 7 ağac qırılıb, lakin heç bir fəsad törətməyib. Qeyd edək ki, dünən gecədən bəri paytaxtda başlayan güclü külək hələ də davam edir. Ekologiya və Təbii Sahibətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti hazırda Respublika ərazisində müşahidə olunan və gözlənilən küləkli hava şəraiti ilə bağlı məlumat yayıb. Nazirlik mətbuat xidmətindən Reaksiya TV-yə verilən məlumata görə, oktyabrın 7-si şimal-qərbdən hərəkət edən soyuq atmosfer cəhbəsinin ölkə ərazisində daxil olması nəticəsində şimal-qərb küləyi əsir və bir sıra rayonlarda güclənib. Küləyin maksimal sürəti Tovuz Naftalanda 28, Tərtərdə 26, Bərdədə 25, Balakəndə 24, Aqstafa Ağdamda 22, Gəncədə 20, Mingəçevir Gədəbəy Şəkidə 18, Şabranda saniyədə 16 metrə çatıb. Bakıda və Abşeron yarımadasında saat 12-yə olan məlumata görə küləyin maksimal sürəti 12-22 metr təşkil edir. Dalğanın hündürlüyü 3 metrədə yüksəlib. Oktyabrın 7-sində gün ərzində küləyin maksimal sürətinin 25-30, bəzi yerlərdə isə 33-35 metrədə güclənəcəyi gözlənilir. Gecə saatlarında küləyin sürəti 15-20, arabir 23 metr olacaq. Səhər isə mülayimləşəcək.